Aparılan yeni tədqiqat sübut edib ki, doğma birinin ölümü yaşlanma prosesini sürətləndirir. Belə itkilər həyatın ən böyük stresi hesab edilir. Bu haqda Kolumbiya və Şimali Karolina Universitetlərinin tədqiqatçılarının son hesabatında bildirilir. Tədqiqatçılar müəyyən edib ki, valideyn, uşaq və ya bacı-qardaş kimi yaxın ailə üzvlərini itirən insanların bioloji yaşı olmayanlara nisbətən daha böyük görünür. Kolumbiya Universitetinin presrezinə görə tədqiqat 24 il ərzində 12-19 yaş arası 20745 iştirakçını izləyib. Araşdırma JAMA Network Open jurnalında dərc olunub.